İslam ülkeleri arasında kurulan ilk metropoliten Bakı metropoliteninde yeni metro stansiyası faaliyete başlayacak. Belə ki, Bakı metropoliteninin Nesimi rayonu Ceyhun Səlimov küçəsi 1065-ci məhəllə ünvanında yerləşən yeni stansiyası Zəfər günü ilə əlaqədar 8 noyabr adlandırılacaq. Qeyd edək ki, hazırda Bakıda metropoliten xətlərinin uzunluğu 36,6 km, xətlərinin sayı 3-ə, stansiyalarının sayı 25-ə bərabərdir. Hazırda Bakı metropoliteninində konseptual inkişaf proqramına uyğun olaraq tikinti işləri davam etdirilir. Dövlət proqramına əsasən 2030-cu ildə paytaxtın yeraltı yollarının ümumi uzunluğu 119,1 km, stansiyalarının sayı isə 76-ya çatacaq.